İndi gəlirik əsas mövzumuza ki, Şeyx Şahin dəfələrlə çalışır ki, cəmaatı Əhl-i Beytdən uzaqlaşdırsın və Səhih Müslümdə olan hədisdən belə başa düşüb ki, Əhl-i Beytin arxası ilə getmək vacib deyil, fəqət onlara hürmət eləmək lazımdır. İndi görək, mən qeyd elədim axı, ta Peyğəmbərimiz dünyasını dəyişəndən sallallahu aleyhi və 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 onları da Əhl-i Beyt məhəbbətinə görə öldürürlər. İndi onları da getirəcəm. Nisai nə səbəb oldu ki, Nisai o 6 kitabdan birinin sahibi öldü. Bu vaxtında izah olunacaq. Əlimdə olan bu kitab Minhac-ı Sünnə İbn Teymiyyənin kitabıdır. Şükür Allah'a ki, kitab da gəldi, çıxdı əlimizə. Minhac-ı Sünnə. Görürüz bu adam ağ yalanı necə danışır? 728-ci ildə vəfat edib, təbii ki, bunu vəfatından qabaq yazıb kitabı. Və ondan sonra bu günləri hal-hazırda Ərəb ölkələrinin birində olan Osman Xəmis də görürüz bu adamı necə müdafiə edir və onun sözünü necə dəstəkləyir. Evet. Diqqət edin. Minhac-ı Sünnə bu çapınan ikinci cild səhifə 323 və 24-cü səhifələr. Diqqət edin, burada tarixi bir mövzuya. Əllamə Hilli Minhacil Kəramədə yazır ki, Yezid lə'anəhullah İmam Hüseyin Əleyhisselamın qətlində əli vardır. İndi bu ona cavab verir. Fəyüqad İnnə Yezid ləm yəmur bi qətlil Hüseyin bi ittifaq əhli nəql. Nəql əhli alimlərin ittifaqına əsasən Yezid əmr eləməyib. Hamı bu fikirdədir. Öz fikrin hamının adına çıxır. Hamı bu fikirdədir ki, Yezid əmr eləməyib ki, İmam Hüseyin əleyhissalam öldürülsün. Müəyyən zəlalətin qeyd eləyir. Sonra gəlir. Və ləmma bələğə zəlikə Yezid. İmam Hüseyin Əleyhisselamın qətli Yezidə çatdı, xəbər çatır Yezidə. Alharat təvəccüh ələ dəlik. Çox narahatçılıq izhar elədi. Şəxə, mən deməmişdim ki, İmam Hüseyini öldürməyir. Niyə öldürmüşsünüz? Həmən o vəhabilərdən soruşun ki, yaxşı, bu deməmişdi ki, öldürməyir. Hörmət edin. Öldürənlərin niyə qətil qisas cəzasını şeyləmədi? Xəlifədir. Peyğəmbərin səhabəsini öldürürlər. İmam